Ermənistanın isə inkişafı bax, Ermənistanın özündən asılı olacaq. Ermənistanın qonşu ölkələrə olan münasibətindən asılı olacaq. Çünki indi hər kəsə aydındır ki, Azərbaycanla və Türkiyə ilə əlaqələri normallaşdırmadan Ermənistan inkişaf edə bilməz və onların 30 illik işğalçılıq siyasəti onların özlərinə baxa-başa gəldi. Onlar real müstəqil ölkə olmaq şansını itirmişlər. Biz isə 30 il ərzində baxmayaraq ki, torpaqlarımız işğal altındaydı, tam siyasi və iqtisadi müstəqilliyə nail olmuşduq. Ona görə bugün inamla və qürurla öz sözümüzü bütün kürsülərdə deyirik. Ona görə Ermənistan üçün bəlkə də bu son şansdır. Ya ölkə inkişaf edəcək, ya da ki, daha da ağır vəziyyətə düşəcək. İnkişaf üçün də bir də demək istəyirəm ki, ilk növbədə Azərbaycan və Türkiyə ilə əlaqələr normallaşmalıdır. Beynəlxalq hüquq, norma və prinsiplər